Aprelin 28-də Tərtər rayonunun işğaldan azad edilən Talış kəndindən Tapqaraqoyunlu kəndi istiqamətində tank əleyhinə minanın partlayışı nəticəsində 3 nəfər həlak olub. Həlak olanlardan APS Enerji LTD şirkəti ilə çalışan Yusifov Nadir Pənahoğlu, Gözəlov Səxavət İsmailoğlu və Sədiyev Fərid Mehmanoğludur. Həlak olanlardan biri Sədiyev Fərid Mehmanoğlu 1996-cı il iyunun 6-sında Sumqayıt şəhərində doğulub. Sumqayıt şəhər Təfəkkür liseyini 2014-cü ildə bitirib. Həmin il Lomonosov adına Moskva Dövlət Universitetinə olub. Universiteti bitirdikdən sonra eyni adlı universitetin magistr təhsilini alıb. 6 xarici dil bilirdi. Magistr təhsilini bitirdikdən sonra 2020-ci ilin iyulunda hərbi xidmətə yollanıb. 2-ci Qarabağ müharibəsi iştirakçısı olub. Döyüşlərdə göstərdiyi şücaətə görə, Füzulinin, Xocavəndin, Cəbrayılın azad olunmasına görə həmçinin müharibə iştirakçısı kimi medallarla təltif olunub. 2020-ci ilin oktyabr ayından mina təmizləmə şirkətində fəaliyyətə başlayıb. Qeyd edək ki, həlak olan Fərid Sədiyev Sumqayıtda dəfn edilib.